Hər vaxtınız xeyr olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Dağıstanda yaşanan hadisələrə görə cinayət işi açıldı və 10 Azərbaycan vətəndaşı saxlanıldı. Rusiya İstintak Komitəsi iyunun 15-də Azərbaycan-Rusiya sərhədində baş verən kütləvi toqquşmalarla bağlı cinayət işi açıb. Cinayət işi Rusiya Cinayət Məcəlləsinin 318.2-ci hakimiyyət nümayəndəsinin həyat və sağlamlığını təhdid edən zorakılığın tətbiq olunması və 167.1-ci qəsdən özgə əmlakının məhv edilməsi maddələri ilə iş açılıb. İstintak materiallarına görə iyunun 15-də 400-ə qədər Azərbaycan vətəndaşı Dərbənd rayonunun Kullar kəndində yerləşən düşərgələrini tərk edərək Qafqaz trasını bağlamağa çalışdıqları bildirilib. Rusiya tərəfi hadisə nəticəsində 9 hüquq mühafizə orqanı əməkdaşının yaralandığını və 5 xidməti maşınının zədələndiyini açıqlayıb. Hazırda faktla bağlı 10 Azərbaycanlı saxlanılıb, araşdırmalar isə davam etdirilir. Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov vətəndaşlara zorakılıq edən polis oğlu ilə bağlı açıqlama etdi. Ağcabədi rayon icra hakimiyyətinin başçısı Rafil Hüseynov ötən həftə vətəndaşın mənzilinə daxil olaraq yarı çılpaq vəziyyətdə aparan polis zabiti olan oğlu Şəhriyar Hüseynzadənin qanunsuz əməli barədə danışdı. Rafil Hüseynov bu barədə əlavə bir söz deməyə ehtiyac olmadığını, məsələ ilə bağlı Daxili İşlər Nazirliyi səviyyəsində açıqlama verildiyini və bir ata kimi özünün də oğlunu tənbih etdiyini bildirdi. Qeyd edək ki, Şəhriyar Hüseynzadənin bu hərəkəti ölkədə ciddi ictimai qınaq yaratdığından Daxili İşlər Nazirliyi rəhbərliyi onu cəzalandırdı. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev həftə sonu sərt karantin qaydalarını pozaraq torpaq yollardan istifadə edib rayonlara gedən sürücülərin cərimə olunacaqlarını bildirdi. Baş Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Kamran Əliyev verdiyi açıqlamada həftə sonu 2 gün Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri, Abşeron, İsmayıllı, Yevlax, Salyan və Kürdəmir rayonlarında hərəkət qadağan edildiyindən adı çəkilən şəhər və rayon sakinlərinin digər ərazilərə üst tutduqlarını bildirdi və bunun da paytaxtda 3 istiqamətdən giriş postlarında böyük sıxlığa səbəb olduğunu qeyd etdi. Şöbə rəisi həmçinin magistrallardan torpaq yollara girən sürücülərin xüsusi texniki vasitələrin köməyi ilə aşkar ediləcəyini və inzibati qaydada məsuliyyətə cəlb olunacaqlarını vurğuladı. Qeyd edək ki, ötən həftə sonu qadağanın tətbiq edildiyi 9 inzibati ərazi üzrə 635 nəfər inzibati qaydada cərimə edilib. Ondan öncəki həftədə isə bu rəqəm 1483 nəfər olub. Kamran Əliyev onu da bildirib ki, növbəti həftələrdə sərtləşdirilmiş karantin tətbiq edilərsə, rayonlara gedən torpaq yollarda da polis naryadları qurulacaq. Ekspertlər virusun yayılmasında başlıca səbəb kimi vətəndaşın səhiyyə sisteminə inamsızlığında və operativ qərargahın mütəxəssislərlə hesablaşmamasında görürlər. Tibb elmləri doktoru professor Adil Qeybulla koronavirusun yayılması ilə bağlı verdiyi açıqlamasında Nazirlər Kabineti yanında operativ qərargahın verdiyi bəzi yanlış qərarların həm də vətəndaşların koronavirusa inamsızlığının onun yayılmasına şərait yaratdığını bildirdi. Onun sözlərinə görə virusun yayıldığı ilk dövrlə müqayisədə hazırda proses xeyli geriyə gedib. Professor artıq Bakı xəstəxanalarında yer olmadığından xəstələrin rayonlara daşındığını, böyük həcmdə yoluxma riskinin olduğunu da vurğulayıb. Adil Qeybulla həmçinin operativ qərargahın karantin rejiminə nəzarət prosesinin başlı başına buraxdığını, qərar qəbul edəndə mütəxəssislərin fikirlərini nəzərə almadıqlarını da qeyd etdi. Tibb elmləri üzrə fəlsəfə doktoru Vasif İsmail isə düşünür ki, virusun yayılmasında başlıca səbəb vətəndaşın səhiyyə sisteminə inamsızlığıdır. Onun fikrincə, vətəndaş təbbin və operativ qərargahın dırnaqarası qəhrəmanlığını görüb onlara etimad göstərmir. Vasif İsmail daha sonra bu fikirləri səsləndirdi. Vətəndaş səhiyyə
səhiyyə sisteminin hər hansı bir işdə uğurlu olduğuna inanmır. Zira buna hələ şahid də deyil. Dünən isə təbbin mətbuat katibi Rəvanə Əliyeva vətəndaşların məsuliyyətsizliyi səbəbindən koronavirusun həddən artıq yayılması ilə bağlı məlumat yayıb. Sosial şəbəkələrdə isə vətəndaşların əksəriyyətinin koronavirusun olduğuna operativ qərargahın verdiyi qərarlara inanmaması halı müşahidə olunur. Sosial şəbəkələrdə isə vətəndaşların əksəriyyətinin koronavirusun olduğuna operativ qərargahın verdiyi qərarlara isə inanmaması halı müşahidə olunur. İyunun 16-sında günün ikinci yarısında Daxili İşlər Nazirliyi qarşısında polis zorakılığına son şuarı altında etiraz aksiyası keçirən qadınlardan biri Nərmin Şahmarzadənin mənzilində yoxlama aparıldı. İyunun 16-sında günün ikinci yarısında bir qrup xanım fəal Daxili İşlər Nazirliyi qarşısında polis zorakılığına son şuar altında etiraz aksiyası keçirib. Belə ki, qadınlar iyunun 8-sində Yasamal rayonu Dadaş Bünyadzadə küçəsində keçirilən polisin əməliyyatına etiraz ediblər. Daha sonra aksiya zamanı Nərmin Şahmarzadə polisin vəzifələrini sadalayıb. Sizin vəzifəniz vətəndaşların hüquqlarını qorumaqdır. Siz isə məhkəmə qərarı olmadan qanunsuz şəkildə vətəndaşın evinə baskın edirsiniz. Vətəndaşı yarıçılpaq vəziyyətdə ailəsinin gözü qabağında basıb aparırsınız, söyürsünüz. Siz o vətəndaşın yerində olsanız buna razı olarsınız. Hələ bütün bu qanunsuzluqları lentə dalmışsınız. Polis əməkdaşlarında bu cəsarət hardandır? Polislər Nərmin Şahmarzadəyə çıxışını bitirməyə imkan verməyiblər, onu və digər aksiya iştirakçılarını avtobusa mindirərək aparıblar. Onlar saxlanılan zaman fəallar polis zorakılığına son şüarı səsləndiriblər. Aksiya zamanı saxlanılan Zəhra Kələntərova, Sanay Yağmur və Şərqiyə Heydarova bir saat sonra sərbəst buraxılıb. Axşam saatlarında isə Nərmin Şahmarzadə Xətai İcra və Probasiya İdarəsinin əməkdaşlarının onun yaşadığı mənzilə gəlib evində yoxlama aparıb. Yardıklarını bildirip. Sağ olun, daim yenilenen kanalımızı izlemeyi unutmayın.